Elə sıradakı reportajımız da təhsillə bağlıdır. Haqqında danışacağımız bağçanın uçmaq təhlükəsi ilə üz-üzə olduğunu bildikləri halda belə oraya övladlarını göndərirlər. Başqa yolları yoxdur. Ona görə də daim gözləri mobil telefondadır. Bir də nəsə olar, müəllim onlara zəng edib qəzalı durum barədə məlumat verər. Lənkərandan xəbərimiz var. Bağça gördüyünüz kimi bərbad vəziyyətdədir. Damından su damcılanır, pəncərələr hamı qırıq-qırıqdır. Yeri yerimək olmur, döşəmələr bərbad vəziyyətdədir. 64 il öncə tikilən uşaq bağçası istismar müddətini başa vurub deyə bilərik. Görüntülərdən də Lənkəran rayonunun Cil kəndindəki bağça binasının hansı vəziyyətdə olması açıq-aşkar görünür. Valideynlər deyir ki, uşaqlarını bağçaya göndərməyə ehtiyat edirlər. Bina çox təmirsiz, qəzalı şəraitdədir. Gördüyünüz kimi pənzərləri, döşəmələri, yəni bərbad vəziyyətdədir, çox qorxunc vəziyyətdədir. Yəni, çox istəyərdim ki, binamız yenilənsin. İndi hansı dövrdür ki, biz indi odun peçi ilə yəni, işlədirik. Baxçamıza gətiririk, uşağı işə gedirik. Ən azama narahatçılığımız çoxdur. Çünki baxçamız gördüyünüz kimi şəraiti yoxdur. Artıq müvafiq qurumlar baxçaya baxış keçiriblər. Baxçada 3 qrupda 55 uşaq tərbiyə alır. Baxçanın yerləşdiyi bina 1959-cu ildən bugünə kimi əsaslı təmir olunmamışdır. Müvafiq qurumlar baxçaya baxış keçirmişlər. Yaxın dövrdə Cil kəndində uşaq baxçası üçün yeni binanın tikilməsi nəzərdə tutulmuşdur. Qeyd edək ki, hazırda bağçada 3 qrup fəaliyyət göstərir. Rövşən Almazoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Lənkəran.